Salyanda 2 fevral Gənclər Günü qeyd olunub. Bu münasibətlə keçirilən tədbirə 300-ə yaxın rayon gənci qatılıb. Mərasimdə ilk olaraq dövlətin gənclərə göstərdiyi diqqət və qayğıdan danışılıb. Bildirilib ki, milli lider Heydər Əliyevin gənclərin inkişafı naminə əsasını qoyduğu uğurlu strategiya bugün artıq bəhrəsini verməkdədir. Savadlı, etibarlı, açıq, dünya görüşlü, mükəmməl gənclər ordusu yaranıb. Həmçinin vurğulanıb ki, salyanlı gənclər də son illər ərzində yüksək nailiyyətlər qazanıblar. Əsas uğurlarsa təhsil və idman sahəsində qeyd alınıb. Tədbirdə fəal gənclərin bir qrupu Salyan rayon gənclər və idman idarəsi tərəfindən fəxri fərman və qiymətli hədiyyələrlə təltif edilib. Mərasim konsert proqramı ilə davam edir.